Ona keçməmişdən əvvəl Amerika Birləşmiş Ştatlarında, mən elə Azərbaycanda deyirəm ki, birinci gündən Əvəz Zeynalının məhkəməsi olandan biz dedik ki, mən dedim ki, siz icazə verin, canlı yayımlansın. Əvəz Zeynalının çox maraqlı bir yanaşması var. Məsələn, meydanları verməyəndə müxalifətə bildirdi ki, vacib deyil ki, həmin o meydanlarda siz canlı yayımlar tələb eləyin televiziyalarda. Ola bilər, ola bilər. Amma canlı yayımlarda canlı yayımlarda təbii ki, mən demirəm ki, bir-birini əvəz eləsin, amma ən axır variant kimi, məsələn, onu seçmək olar canlı yayımlar ki, kəsməsinlər, montaj eləməsinlər. Biz də bildirdik, dedik ki, bizə lazım deyil dövlət televiziyaları, nə bilim, bizim üçün nəsə material hazırlasınlar. Sadəcə gedəcəyik, öz telefonlarımızı quraşdıracaq və canlı yayımı birləşdirəcəyik. Qoyun cəmiyyət özü görsün ki, Əvəz Zeynalı həqiqətən də onun üzərinə qoyulan ittihamlar doğrudur, doğru deyil. Onu deyirəm. Axırıncı iclasda 2000-ci illərdə hətta bu Rəhim Qazıyevin xeyli götürdü. Verilirdi, bəli. Qurban Məmmədovun özünün məhkəmə prosesləri çəkilib. Hətta Qurban Məmmədovun özü gətirir. Məhkəmənin demək tətbiq haqqında prezident fərmanlarından sonra ki, o yazılmış sənəddə xeyli mütərəqqi müddalar var. İndi verilir. İndi baxın, Pənah bəy, mən deyirəm ki, tutaq ki də, mən danışıram. Olmaz mı ki, bu içəridə canlı yayımlar yayımlanardı? Siz təsəvvür eləyin, saxta ittihamlar dondurulacaq. İndi siz deyirsiniz, çox mürəkkəbdir. Amma inanın, əgər canlı yayımlar birləşdirilsə məhkəmələrdə, hakimlər deyəcəklər ki, canınız cəhənnəmə. İstəyir ittiham tərəfi olsun, istəyir sifariş verən tərəfi olsun. Deyəcək, mən ortadayam və bütün zərbələr mənə gələcək. Biz islahatlardan danışırıq, deyil mi? Elə islahatı bundan başlamaq olmaz mı? Elə tutaq ki, 3-cü hakimiyyət məhkəmələrdir, 4-cü hakimiyyətdə mətbuatdır. Mətbuatı versinlər irəli. Bütün məhkəmələr, hansı ki iddia olunur ki, bu siyasi sifariş əsasında həyata keçirilib, inandırım sizi, siyasi adı olmayan məhkəmələrdə belə haqsızlıq, qanunsuzluqlar var. İnsanlar o Bakı Ağır Cinayətlər Məhkəməsinin qarşısında mənə yaxınlaşıb nələr danışırlar, Pənah bəy, onu bir Allah bilir. Yəni, nə qədər insan var ki, sıralan bir vətəndaşdır, haqsız yerə tutublar, indi də deyir, bizdən filan qədər istədilər, verə bilmədik, apara bilmədik, çatdıra bilmədik, məhkəməyə qədər gəlib, iş uzanıb. Siz təsəvvür edin ki, həmin məhkəmələr belə canlı keçirilsə nə olar? Hakim nə deyəcək? Deyəcək, bilirsiniz nə var? Kim tutub, kim ittiham eləyir, özünüz bilərsiniz. Mən məhkəməyəm, çünki canlı yayımlanır, insanların gözü qarşısında yayımlanır və bütün zərbələr mənə istiqamətlənəcək. Ona görə də mən bu məhkəməni ədalətli aparmağa məhkumam. Deyil mi, Pənah bəy? Biz bunun da üzərində dayanmalıyıq, bunun da üzərində dövlət olaraq. İslahatlardan danışmırsınız, buyurun, bu da sizə islahat. Başlayın o islahatlardan. Məhkəmələrə icazə verin, canlı yayımlansın, insanlar da baxsın, hüquq müdafiəçiləri baxsın, digər nə bilim təşkilat üzvləri baxsınlar, maraqlansınlar, həm də bu arxivləşir, deyil mi? Hər canlı yayım arxivləşir. O zaman hakim qanundan kənara bir addım da atmayacaq. Atmayacaqsa... Qərarı da yazanda... Obyektiv hər halda biləcək ki, bəli, bəli. Deyəndə də deyəcək ki, polis tutub, prokuratura tutub və yaxud başqa bir təşkilat tutub, zəhmət çəkin, qanuni işi gətirin mənə, mən də baxım ki, bu həqiqətən də bu adam filan-filan cinayətlərlə ittiham olunur və mən də öz ədalətli hökmümü çıxardım, məcburdur buna, deyilmi Pənah bəy, amma canlı yayımlanmır. Qapalı keçirilir bir çox məhkəmələr. Siz təsəvvür edin, istintaq dövründə məhkəmələrə ki, hansı ki verilir, hansı qanunların pozuntusu ilə əlaqədar vəsatət qaldırılır, məhkəmələrə müraciət edilir. Siz diqqət edin, hamısı qapalı keçirilir. Nə üçün qapalı keçirirsiniz ki? Məhkəmələrə girmək çox asan idi. Bəli. Yəni, Sovet dönəmindən sonra bu... Az çox ədalət var idi, ona görə. Yox, orada nəyəsə, məhkəmə salonlarına, iclas salonlarına girmək, o indi çox ciddidir. Məsələn, mən bugünlərə həqiqətən də... Bir də mən Yasamal rayon məhkəməsində onu müşahidə edilmişdir. Ümumiyyətlə, indi gedib orada içəri girməkdə ciddi problem. Məhkəmələr açıq olmalıdır, bir də qapısı var. Və bu günləri onu da qeyd eləyək. Biz pisi qeyd eləyirik həmişə, yaxşını da qeyd eləməliyik. Məsələn, Bakı Ağır Cinayətlər Məhkəməsinin bugün verdiyi qərar Əvəz Zeynalının məhkəməsi o çəkilişlə getdi. Çox möhtəşəm və önəmli qərardır. Bu, həqiqətən də islahata meyillikdir. Mən orada niyyəti bilmirəm. Və açıq orada niyyət nədir? Valla, nə niyyətdə olur olsun? Pənah bəy, niyyətdən asılı deyil, mən onu demirəm. Nə niyyət daşıyır, kimin üçün daşıyır, nə cür olacaq? Amma hər halda... Hər bir halda müsbətdir. Hər bir halda müsbətdir və önəmli addımdır. Və bütün məhkəmələr bu cür keçirilməlidir.
İstər birinci instansiya məhkəməsi olsun, istər ağır cinayətlərdə olsun, istər apellyasiya məhkəməsi olsun, istər ali məhkəmə olsun. Biz bunu tələb eləməliyik də, Bənat bəy, siz də müxalifət partiyasısınız. Var bu bizim bu. Deməli, hətta biz Afrika ölkələrinin parlamentlərində indi girirsən internetə, onların gedən iclasların canlı izləmək olur. Mən BMT-nin sonra və başqa iclasları hələ qoyuram kənara. Belə geri saydığımız belə ölkələr və s. onların parlamentlərini biz neçə ildir, mən bu 2003-dən üzvbəri, 2005-dən üzvbəri neçə dəfə qaldırdım, bizdə hələ də bizim parlamentin özünün müstəqil radiosu və televiziyası yoxdur. Hələ bu canlı oradan demək ki, bir tərəfə qalsın yayın. Siz məhkəmədən tələb edirsiniz. Yəni ölkədə vəziyyət təəssüf ki, bax. Axı danışanda deyirlər Pənah bəy, danışanda deyirlər, bax görürsüz, mənə bu cür ədəb ərkanla rəsmi məktub göndərilibdir. Sanki mən heç bir şeydən xəbərim yoxdur. Erkin Musayev mənə məlumat verir, izah eləməyə çalışır. Nə izah eləyirsiniz mənə? Mən bu məhkəmələri canımda yaşayan adamam. Öz həyatımızda yaşayan adamlarıq. Siz bizə nə izah eləyirsiniz? Bu məktubu yenə deyirəm, göndəriblər, sağ olsunlar. İndi bir şablon da olsa göndəriblər. Amma bu şablonu, o cümlələri klaviaturada yazanda siz nə fikirləşirsiniz? Məlahis elanla aldatdıq. Yəni onu fikirləşirsiniz. Yəni bu məhkəmələri biz canımızda hiss eləyən adamlarıq. Hə, siz həqiqətən də islahat deyirsinizsə, islahatı birinci mətbuatla başlayın. Mətbuat həm də cəmiyyətin dostudur, deyilmi? Həm də xalqla hakimiyyət arasında körpüdür, deyilmi Pənah bəy? Bu hakim təyin olunması sistemində testin istifadəsi var, bilmirsiniz bunu? Var. Təklif olunur mu? Var, bəli. Bəli, imtahan verirlər, imtahanla necə deyərlər? Biz neçə dəfə görmüşük, hakimləri görmüşük intihar eləyən, hakimləri görmüşük ki, yox, işdən öz könüllü, ümumiyyətlə vəzifəsindən gedən. İndi deyirlər ki, nə bilim, onun vicdanı var idi, o birisi. Biz bilmirik, yəni mahiyyətinə varmırıq, biz sadəcə nəticəni görürük. Amma hər bir halda mən inanmıram ki, elə bir hakimlər olsun ki, mənim məsələm 99-cu ildə mən Space kanalında işləyəndə məhkəməyə verilmişdim. Baş prokurorluq tərəfindən bir əməkdaşı, özünü o necə deyərlər, göylə aparan bir əməkdaşı var idi. Məhkəmə qərarlarının icrasına nəzarət bir şöbəsi var idi. O şöbənin müdürü vermişdi mənim məhkəməyə. Siz təsəvvür edin ki, o məhkəməni aparan deməli Cəfərov, hakim Cəfərov idi. Mən səhv salaram adını. O məni deməli qəbul elədi. Dedi ki, sizi məhkəməyə verən adam mənim qrup yoldaşım olub. Bakı Dövlət Universitetinin hüquq fakültəsində qrup yoldaşı olub. Mən düşünürəm ki, qərazlı qərar verə bilərəm sizinlə bağlı. Ona görə mən bu işdən imtina eləyirəm. Sizi verəcək, başqa hakim baxacaq o məsələyə. Başqa hakim də baxdı, cərmələdi, sonra o deməli qərar ləğv olundu. Yəni demək istəyirəm ki, çox vicdanlı bizim hakimlərimiz də var. Yəni, olubdu da həmin dövrdə, mən 99-cu ildən deyirəm. Amma indi... Mən də o fikir deyəm ki, yəni mən sizə bir məsələ deyim. Yəni, bunu insanların yalnız bizim məhkəmə hüquq sistemində işləyənlərin bu şəxsiyyətləri və psixolojisi ilə bağlı olan problem deyil. Bu sırf, demək, bu ümumi sistemlə bağlı olan bir demək məsələdir və bir çox həqiqətən də hakimlər, mən indi hamımız bu və digər dərəcədə tanıdığımız adamlar olub, məsələn, hakimlər ehtiyat eləyir nəinki bəraət verməyə. Deyək ki, maddədə bilirsiniz, bəzən bir neçə il fərqlə və yaxud cərmənin özündə də müxtəlif hədlər var. Aşağı hədindən hətta hökum çıxarmağa demək ehtiyat eləyirlər ki, dərhal tələb olun ki, sən bunu nəyə görə, yaxın nəsə, bizim bu aşağı hədd çıxartmağın yəni haqqı var. Belə danışırlar, yəni biz bəzən şayənlə mən danışmağım tərəfdarları deyiləm, amma o qədər çox rast olunur ki, aşağı həddə olan cəzanı tətbiq eləmək əməlli başlı hakimlərin, o cümlədən ədalətli və həqiqətən vicdanı olan hakimlər üçün ciddi bir problemə çevirir. Ki, onda dərhal onun üzərinə kölgə düşür ki, güya o qədər yayılıb ki, məsələ. Deməli, sən hələ biz bu siyasi və s. məsələləri qoyduq qırağa. Ki, deməli, sən burada ola bilər ki, ola bilməz ki, sən bu aşağı həddə vermən haqqı var. Bəli, bəli, bəli. Bu, ona görə də maksimal qoydular ki, bizim üzərimizə, demək, deyil də vicdanın üstündən xətt çəkir o heç. Deyir ki, qorxumuzdan özümüzə görə və s. ki, bizim üstümüzə kölgə düşməsin deyə. Biz bu yuxarı həddə deyil, deyil, arxayın olurlar ki, burada bir, hansısa bir
Ama aslında bu cinayetti de Pənah bəy. Siz eğer insanları saxta ittihamlarla həbs eləyirsinizsə, artık hansısa cinayete imza atırsınız da, değil mi? Benim günahım yoktu. Benim günahım olmuyor. Məni həbs eləyirsinizsə, artık siz o ittiham tərəfi ki var, hansı təşkilatdı onu bilmirəm, hansı nazirlikdi, hansı qurumdu, həmin o məsuliyyət daşıyır. Ve bunun məsuliyyətini eğer hakim hüküm çıxarırsa, onların lehinə, ittiham tərəfinin lehinə, bilə-bilə ki, saxta ittihamlardır. Deməli, məsuliyyəti onların məsuliyyətini hakim öz üzərinə götürür. Sabahları hakim ona görə cavab verəcək. Yani, əslində, birisi mühüm bir məsələyə də gəlib çatdıq, o islahatlardan danışdıq. Məncə, məhkəmələrin müstəqilliyinin bizdə hüquqi bazası, hüquqi normativ bazası qüsurludur və kifayət deyil. Bir misal gətirəcək. Bəzən məhkəmələrin üzərində nəzarət, məhkəmə qərarlarının icrasına nəzarət ayrı bir şeydir. O Sovet dönəmində belə bir məsələ vardı. Məsələn ki, demək, sanki bu və digər orqanlar bir müddət əvvəl, məsələn, Məhkəmə Hüquq Şurasının sədri Ədliyyə Naziri idi. İndi Ali Məhkəmənin sədri təyin olundu. Təsəvvür ki, icra hakimiyyətinin rəhbəri məhkəmə, demək, məhkəmələrin üzərində əsas nəzarət, ali orqan, nəzarət orqanı olan Məhkəmə Hüquq Şurasının sədri idi. Burada bəzi ölkələrin də belə bir qüsurlu praktika var, təkcə Azərbaycanda deyildi. İndi Ali Məhkəmənin deyək sədridir. Amma bir daha təkrar edirəm, məhkəmələrə, məhkəmə sisteminə, hakimlərə kifayət qədər təsir mexanizmləri olar. Bəzi ölkələr var, Məlahət xanım, mən onun üzərində dayanmaq istəmirəm ki, çünki elə görünməsin ki, biz heç reform olmamış bu məsələni səhsiliyə almaq istəyirik. İfrat müstəqillik olan hüquqi normativ bazidir, söhbət gedir, onların demək, məhkəmələr var. Məsələn, İsrail məhkəmələri olduqca bilirsiniz ki, demək, çox ciddi hüquqlar, qanunla ciddi müstəqilliyə malikdir. Hətta bu yaxınlarda bu Hamas İsrail demək müharibəsinin bir səbəblərindən biri kimi onu da izah edirlər ki, Netanyahu'ya qarşı bilirsiniz ki, o bir reform aparmaq istəyirdi və o hakimlərin müstəqilliyinin məhdudlaşdırırdı. Demək və hətta çox ciddi etirazlar başlamışdı orada buna qarşı. İsrail cəmiyyətində 10 minlərlə insanın iştirak elədiyi etiraz aksiyaları olurdu. Və sonra bu törədildi ki, belə deyənlər, belə versiyalar var ki, o krizdən Netanyahu hökumətini qurtarsınlar. Yəni, prinsip etibarilə, indi mən demirəm, birdən-birə Azərbaycanda yəni, o dərəcədə müstəqil məhkəmə sistemi mümkündür ya mümkün deyil, məncə mümkündür, bir daha təkrar edirəm. Hər halda biz maksimal dərəcədə bu hüquqi bazanı, demək mənim fikrimi artırmalıyıq. Bir də, əlbəttə məhkəmələr müstəqildir. Ona şübhə yoxdur və qanunla hansısa bir şəkildə bir qanunla nəzarətin qoyulması digər başqa hakimiyyət qolları tərəfindən. Bu olduqca demək arzu olunan və məqsəd olunan məsələ deyil. Lakin bir qeyri-hüquqi bir nəzarət mexanizmi var. Bu ictimai rəyin nəzarəti deyilən məsələdir. Mətbuatura daxildir. Sonra ictimai rəy vasitəsilə hakimin özünə və ümumi sistemə təsir ki, var ki, bu əslində hüquqi nəzarət mənasında olmadığına görə bu çox vacibdir ədalətin qorunub saxlanması üçün hakimlərin və məhkəmə sisteminin özünün. Bunun şübhəsiz ki, bir xeyli dərəcədə artırmaq lazımdır. Bax, haqqında danışdığımız mətbuat üçün maksimum imkanın yaradılması bu ədalət mühakiməsi prosesində, onların işıqlandırılmasına şəraitin yaradılması demək, olduqca o cəhətdən vacib cəhətdir və mən hesab edirəm ki, bu sahədə o mövcud qanunvericilikdə ciddi dəyişikliklər olunmalıdır. O cümlədən məhkəmə bu prosesual məcəllədə, prosesual qaydalarda faktik olaraq elə iki başlı müxtəlif məsələlər var ki, bu məsələnin icrasına, yəni o ictimaiyyətin, xalqın, vətəndaşın məhkəmə məsələn açıqlığı onu təmin edir də, açıq məhkəmə olmasın. Amma o məsələlərdə də mən elə gəlir ki, hansısa bir şəkildə hakimlərin məhkəmənin öz müstəqilliyinə yanaşı o nəzarətin daha effektiv və daha demək real olması üçün də müəyyən islahatlara getmək lazımdır. Bizim bu cəhətdən prosesual qaydalarda demək ciddi dəyişikliklər olmasına ehtiyac var. Ümumiyyətlə Pənah bəy, mənim yadıma gəlir, deməli elə bəyaxları onu da qeyd elədim. Başladıq bu gün hörmətli dinləyicilərimiz üçün bilmirəm. Demək nə dərəcədə maraqlı oldu olmadı bu məsələ. Olduqca vacib, olduqca mürəkkəb bu məsələdə əhəmiyyətli məsələ vəkillik institutunun inkişafı. Ədalət mühakiməsinin deməli
həqiqətən ədalətli olmasının ən ciddi mexanizmlərindən biri vəkillik. Amma vəkillər də vəkillər kollegiyası tərəfindən çox böyük təzyiqə... Çox təəssüf ki, hətta məhkəmələrdən daha artıq bir dərəcədə son dövrdə vəkillər demək, məruz qalırlar, bəli. Nə qədər vəkillərdirsiniz ki, hüquqlarının lisenziyasını əllərindən alır. İntizam qaydalarını pozduqları üçün. Çox ciddi şəkildə digər demək tərəfə, yəni ədalət mühakiməsinin tam edici və hökm çıxaran məsələyət olan tərəflərinə qeyri-adekvat şəkildə vəkillərin hüquqları az. Ümumiyyətlə, bayaqları danışdıq, deməli, həmin o məsələni başa çatdırmaq istəyirəm. Deməli, biz o zamanları, mən mətbuatda işləyirdim, bildik ki, Baş Prokurorluğun nəzdində məhkəmə qərarlarının icrasına nəzarət idarəsi var və Azərbaycan Avropa Şurasına qəbul olunan zaman və belə dedilər ki, heç bir zaman prokuratura ilə məhkəmə bir-birinə nəzarət eləyə bilməz. Yəni, məhkəmə müstəqil olmalıdır. Həmin şöbəni bağladılar. Həmin onun əməkdaşlarını da işdən çıxartdılar. Və məsələ nədir? Ümumiyyətlə, bu gündə həmin mexanizm işləyir, yoxsa yox? Yəni, başqa adı altında. Ələt xanım, məhkəmə qərarlarının icrasına nəzarət biraz fərqli üstündür. Yəni, bir var, məhkəmən artıq qərar verib və bu qərarın icrası yalnız məhkəmənin özünün elə mexanizmləri yoxdur. Ədliyyə bilirsiniz ki, nazirliyi xətti ilə aparlı profesora nəzarəti həyata keçirdir. Digər başqa orqanlarda, bizdə bilirsiniz, çox ciddi problemdir əslində. Mən sizə deyim ki, xüsusən bilik işlərdə məhkəmə qərar verir, hətta doğru düzgün qərar verir, amma icra olunmur. 10 minlərlə belə icra olunmayan məhkəmə qərarları var. O baxımdan, açıqçası digər dövlət orqanlarının o qərarların icrasına bir təsir mexanizmi kimi hüquqları olmalıdır. Yəni, bu normal bir mexanizmdir, bir daha təkrar edirəm. Məsələn, deyək ki, kiminsə haqqında, deyək ki, aliment verilməsi haqqında qərar çıxıb, məhkəmə qərarı var, yerinə yetirməlidir. Prokuratura əlbəttə və yaxud digər başqa qanunla bu səlahiyyəti olan orqanlar bu məsələdə iştirak eləməlidir. Amma məhkəmənin özünə bir daha təkrar edirəm, özünə təsir imkanı olan, siyasi hakimiyyətin bu var. Məsələn, bir çox ölkələrdə var, tam şəkildə bunu götürmək mümkün deyil. Məsələn, parlament hakimləri təyin edir və yaxud onları hüquqlarından məhrum edilir. Bəzən hər şeyi Məhkəmə Hüquq Şurası eləmir. İzrail'də ümumiyyətlə hər şeyi Məhkəmə Hüquq Şurasının analog olan odakı qurumun əlində cəmləlikdir. Ya prezidentin dövlət başçısı olaraq, yəni səlahiyyətləri var müəyyən bu məsələlərdə. Demək, istər qərarların, normativ aktların qəbul olunması. Məhkəmələr özləri normativ akt qəbulləyə bilmirlər. Düzü Konstitusiya Məhkəməsinin, Ali Məhkəmənin qərarları olur ki, bunlar müəyyən rol oynayır. Amma hər halda bir daha təkrar edilən, bir daha yekunlaşdırırıq burada məncə bu məsələdə ki, əlbəttə ki, cəmiyyətin ümumi sağlam olması da bu işlə ciddi əhəmiyyətə malikdir. Mən həmişə bunu misal gətirirəm. Bizim əvvəlki, məncə indiki prosesual məcəllədə çox maraqlı bir məsələdir ki, bəzən buna diqqət eləmirlər, hakim qərar çıxararkən, o laf əvvəldə yazılı, qanunu və vicdanı rəhbər tutmaq. Diqqət eləyirsiniz, nə qədər belə bir çox möhtəşəm bir müddadır və həmişə bu, ümumiyyətlə, dünya ədalət mühakiməsi prinsipidir. Hakim, vicdan yoxdur sonda, bu artıq qanun da heç. Elə bir misal da var, şuar da var ki, ədalət mülkün təməlidir. Amma baxan var mı? Bu vicdan məsələsini indi bunun hansısa bir aparatla, bir hansısa bir indiqasiya eləmək mümkün deyil. Amma qanun gərək o qədər mühüm olmalıdır ki, vicdansız hakim. O qanuna maksimum, o qanun onu demək o vicdansızlıqdan çəkindirməsini təmin eləmiş olsun. Ümumiyyətlə, bu vicdan məsələsi bir kənara da, yəni mən inanmıram ki, bir sistemdə işləyən adamların hamısı vicdansızdır, onu hesab eləmək olmaz. Amma hər bir halda bir sistem var da, yəni bu sistemin içərisinə düşüb gedirsənsə, istər-istəməz, mütləq şəkildə o sistemə tabi olmalısan. Sən əgər hakim işləyirsənsə, öz, məsələn, mən müstəqil olacam, o necə deyirlər, sən yaxşı olansan ki, bəyən, biz pis olanıq, sən yaxşı olansan. Yəni bu sistem hamını sanki bir konveyerdən keçirir ki, bax, bu cür olmalısınız, bu cür olmalısınız. Məsələn, dünənləri mən Hürriyyətdə müsahibə verirdim. Deməli, Vüqar bəy bir məlumat verdi ki, biz bir jurnalist göndərmişik Bakı Ağır Cinayətlər Məhkəməsinə. İlqar adlı adama deyiblər, yaxınlaşın. Siz bilirsiniz də, İlham İsmailın, bizim o politolog İlham İsmailın qardaşıdır, İlqar bəy. Və ona yaxınlaşıb, o deyibdir ki, sizi biz bura icazə verə bilərik, gəlib burada deməli, məhkəmələri işıqlandırmaq üçün jurnalistlərə icazə verə bilərik və
amma ki bizim istədiyimiz kimi yazacaqsınız. Mən indi bilmirəm bu nə dərəcədə həqiqətə uyğundur. Məhkəmə olan zaman mən özüm bunu şəxsən öyrənəcəm ki, həqiqətən də belə bir şey baş veribdir, yoxsa yox. Amma bu necə demək, məhkəmə iclaslarına gedir. Siz təsəvvür edin ki, bizim istədiyimiz kimi yazacaqsınız nə deməkdir? Maraqlıdır. Məhkəmə proses zamanı nə bacar, nə olur? Mən nə üçün mən bunu əvəz bəyində... Əvəz halda bizim istədiyimiz kimi yazacaqsınız yanaşımı qəbul edilən deyil bu. Əsla qəbul olunan deyil. Bir daha təşkil edirəm, amma orada bir əmin olmaq lazımdır ki, həqiqətən həmin şəxs bunu deyil, çünki hər halda o... Fənab bəy, siz özünüz də məhkəmələriniz olub. Bilirsiniz ki, məsələn, mən öz məhkəmələrimizi əzbər bilirəm və bilirəm ki, açar məqamlar hansılardır, onu mən bilirəm. Və bizim məhkəmələrdə hökumətin, hakimiyyətin bir neçə kanalı, bir neçə saytı iştirak eləyir, qəzetləri iştirak eləyir və onlar gedib yazdıqlarını mən sonradan oxuyuram. O açar yerlərini heç birinə toxunmurlar. Yəni, sanki ittiham tərəfinin müdafiəçisi qismində çıxış eləyirlər. Ona görə mən deyirəm ki, hər bir halda mətbuatın da arasında seçki qoymaq lazım deyil. Mən bu günləri Xural TV olaraq, Xural qəzeti olaraq, Xural saytı olaraq biz artıq 20 ildir fəaliyyət görsədirik, deyilmi Pənah bəy? Yəni bizim haqqımız çatır ki, öz məhkəmələrimizi ən azından canlı yayımlayaq. Canlı yayımlanmaq nə deməkdir? Montajsız. Biz keçən dəfə buna da etiraz eləmədik. Yox, prosessual məcəllədə mən o görəm ki, gərək qanun özü dəyişlədə. Prosessual məcəllədə bu məsələ birbaşa verilib hakimin hüququna aid olur. Hakimin icazəsi ilə çəkmək olur. Hakim icazə verir, elə mi? Amma orada yazılsa ki, hakim əsasını... Hakim bu dəfə icazə verdi. Yəni, bu dəfə istədiyi vaxtı verirlər. Bu dəfə istədiyi vaxtı verir, bəli. Və bir qayda olaraq da icazə bilirsiniz ki, verilmir. Amma bir daha təkrar edirəm, yəni söhbət bir prinsip olmalıdır. Yoxsa bu yalnız hakimin... rəyindən asılı olması, baxmayaraq ki, prosesin rəhbəri əlbəttə ki, hakimdir. Yəni, bu bir qayda olmalıdır ki, hansı halda icazə verməyə bilər, ən azı bu məsələ dəqiqləşməlidir. O da yoxdur bizdə, o boşluqlar var. Siz təsəvvür edin ki, əvvəl Zeynalının məhkəməsi açıq keçirilir də, bunu əvvəlcədən elan eləyirlər bütün o qaydalarla, o bəyəxları adını çəkdiyimiz o deyilənlərlə, hamısı ilə əlaqəli açıq keçirilmək haqqında qərar verildi. Siz bilirsiniz, icra hakimləri deməli, dəvət olunanda, Adil Vəliyev dəvət olunanda, hətta deməli, Rasim Məmmədov dəvət olunanda məhkəməni qapalı keçirməyə cəhd elədilər. Cənab bəy. Siz təsəvvür edirsiniz nə qədər böyük qanun pozuntusu? Yəni, qərarsız edilmək istəyir. Qərarsız, heç bir qərar olmadan. Siz açıq keçirilməsi haqqında qərar çıxartmışsınız. Artıq məhkəmə açıq keçirilir. Nə üçün fərdlər, nə üçün fərdlərlə bağlıdır bu? Nə üçün fərdlərlə bağlıdır? Fərdlərin şərti hansısa səbəbdən? Şərt yeriyir mi yəni? Məhkəmədə şərt mi olur? Əlbəttə yeriməli deyil. Amma əgər siz deyən kimdirsə, yəqin ki... Elədir, Adil Vəliyevin məhkəməsi qapalı keçirilməyə cəhd olundu. Biz etiraz elədik, Əvəz bəy etiraz elədi. İndi mənim o qüsurlu dediyim prosedur məcəllədə kifayət qədər bunun yazılıb ki, hansı halda vətəndaşların şəxsiyyəti ilə, ləyəvəti ilə, ailə sirri ilə, biznes sirri ilə və s. ilə bağlı olanda sadalanmırlar. Ümumi məlumdur. Ki, ola bilər, yoxsa elə hakim öz başına elə... Təsəvvür eləyin, indi necə olur? Özə, məsələn, Rasim Məmmədov, o hansı ki, Əvəz Zeynalının bu gündə, o işin içindədir, 311-ci maddənin bir bəndi də ona aiddir. Məsələn, onun özü hal-hazırda həbsxanada saxlanılır, həbs olunubdur, 12 il iş verilibdir adama. O gələndə təsəvvür eləyin ki, qapalı keçirməyə cəhd elədilər. Yəni, bu dərəcədə qanun pozmaq nə deməkdir? Elə o deməkdir, o sizin fikirləşdiyiniz. Ona görə deyirəm ki, hər yəni, bir halda mətbuat bu məsələdə önəmdə. Məhkəmə nəyin ki, yuxarı instansiyalardan, hətta bəzi varlı pullu adamlardan da asıldır deyə. Elə mi mən də anladım? Yoxsa mən yanlış anladım. Siz bayaq necə dediniz, şayələrlə danışmağı xoşlamırıq. Yəni, mən də şayələrlə danışmaq istəmirəm. Amma hər bir halda Əvəz Zeynalı onu zarafatla demişdi ki... O məşhur filmdə olmasın. Deyil, bu Rüstəm bəy, bu Meştubadın nəyi? Nəyi? Bu adam 14-lü şalıb içərdədir. Bəli. Haqqında iş gedir və s. Buna görə, niyə görə buna bir qapalı əlavə şərait yaradılmalı? Dərhal adamlarına o cür əraib-dəraib şeylər gəlir. Bəli. Əlbəttə yanlış da ola bilər. Və bizim bir neçə məhkəməmiz həmin o, necə deyərlər, addımın güdazına getdi. Bugün də Əvəz bəy neçə müddətdə... Bu müddət uzanması həddindən artıq. Həftələrlə yubanması və ümumiyyətlə ağır
təcrizxanada şəxslənən adamlar haqqında məhkəmənin bir neçə həftədən bir keçilməsi faktının özü, yəni bu izaha... Deyirlər ki, çatdırmırıq, Pənah bəy. Çatdırmırsınızsa nə üçün o qədər adam? Siz təsəvvür edin ki, Bakı İstintaq Təcridxanasında deyilənə görə elə otaqlar var ki, 4 nəfərli otaqda 8 nəfər adam, 10 nəfər adam saxlayırlar. Çatdırmırlar, yer yoxdur. Yeni-yeni həbsxanalar tikirlər. Yəni dövlət büdcəsindən, mənim o vergilərim hesabına, dövlət büdcəsi, dövlət büdcəsinə gedir və onun hesabına mənim üçün həbsxana tikirlər. Sürücü deyiləm, siz də mən bilən sürücü deyilsiniz, amma sürücülər bilər. Bizim hörmətli operator bilir. Bu tıxac nə vaxt yaranır həmdə? Maşının sürəti o normal deyil, 60 yaşda. Sən 20 ilə başlayanda sürməyə tıxac yaranır. Sən 2 həftədən bir keçirməyə başlayanda özə bir... üstəlik də bu Əvəz Zeynalından o məhkəməsinin bu məsələsində bir başqa bir hamısı var. 2 saat. Bəli. Hələ o 2 saatin yarım saati da salam sağula gedir. Şəxsən mənim ağlıma batmır və qəbul edə bilmərəm ki, bunun səbəbi yalnız işlərin çoxluğu ilə bağlıdır. Belə o mümkündür bu. Bu nə isə bunu ilə süründürməsini geriyə uzatmaq, əzab vermək, işgəncə vermək anlamına gəlir. Necə ola bilər? 2 həftədən bir, həftədən bir, o da 2 saat sən demək güya şey iclas edirsən. İndi hakimlər siz deyirsiniz bunu. Yox, əgər yer yoxsa rayon məhkəmələrində yer çox. Vacib deyil ki, orada özdə çox biabırçı bir halda Azərbaycanın adına yaraşan bir şey deyil. Əsas məhkəmə liçansiyalarından biri ağır cinayətlərə baxan məhkəmə o cür şəraitdə. Onlara yeni bina tikilir, 2 milyonda vəsait ayrılır. İçəri girməyə heç imkan yoxdur belə orada. Bəli, yeni bina, inzibati bina hazırlanır. Orada dərhal ya o ədalət mühakiməsinin səviyyəsi haqqında və yaranır elə adam. Belə koridordan girən kimi adamın təsəvvür yaranır. Söhbətimizdən hansı qənaətə gəldik, Pənah bəy? Niyə müstəqil deyirlər məhkəmələr? Mənim şəxsən, əlbəttə öz-özünə